Salam, vaxt ATV qərargahında xoş gördük. Ölkənin bəzi şəhər və rayonlarında iyulun 5-nə qədər tətbiq edilməsi qərarı olan sərt karantin rejimi iyulun 20-sinə qədər uzadılıb. Sərt karantin rejimi tətbiq olunacaq şəhər və rayonların sayı da artırılıb, yüksək yoluxma faktları aşkarlanan Göygöl və Mingəçevir şəhərləri, Bərdə, Xaçmaz, Samux, Siyəzən və Şəki rayonlarında ciddi rejim tətbiq olunacaq. Bundan başqa Bakı, Cəlilabad, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron rayonunda xüsusi karantin rejimi də 20 iyul səhər saat 6-ya dək uzadılıb. Ciddi karantin rejiminin tətbiqi ilə yanaşı həm də sözü gedən şəhər və rayonlarda 4 iyuldan, yəni sabahdan etibarən 20 iyula dək hər həftə sonu 6-cı və bazar günləri bütün ictimai nəqliyyatın hərəkəti dayanacaq, ərzaq mağazaları və apteklərdən başqa digər ictimai yaşa obyektləri xidmət göstərməyəcək. Bəzən həftə sonları tətbiq olunacaq məhdudiyyətlər küçəyə çıxma qadağası ilə qarışdırılır. Bu belə deyil, xüsusi karantin rejiminin sərtləşdirildiyi şəhər və rayonlarda sadəcə ictimai nəqliyyat və ictimai yaşa obyektləri tam şəkildə qapalı olacaq. Həmin ərazilərdə yaşayanlar isə gündəlik tələbat və tibbi ehtiyac yarandıqda yaşayış yerini və olduğu yeri SMS icazə və ya e-tətbiq mobil tətbiqi vasitəsilə tərk edə biləcək. Bəs hansı hallarda SMS göndərmədən evdən çıxmaq olar? Bu məqamlardan irəliləyən dəqiqələrdə təqdim edəcəyimiz sujetdə danışacağıq. İş başında olması vacib olan isə xidməti vəsiqələr və ya icazə EQOVAS portalı vasitəsilə qeydiyyatdan keçərək hərəkət edə biləcək sərt karantin rejimi tətbiq olunacaq tarixlərdə beynəlxalq və ölkə daxili uçuşlardan istifadə etməli olanların da hərəkətinə müəyyən qaydalar əsasında icazə veriləcək. ATV qərargahın bugünkü qonaqları Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutunun elmi işlər üzrə müavini, biologiya üzrə fəlsəfə doktoru Ələmdar Məmmədov və təhsil eksperti Kamran Əsadovdur. Xoş gəlmisiniz, xoş gördük. Qonaqlarımıza aid sualınız olarsa 434-09-13 nömrəli qaynar xəttimizə zəng edərək və ya 070-285-0602 WhatsApp nömrəmizə atv.qərərgən Instagram səhifəmizə yaza bilərsiniz. Bugün nələrdən danışırıq, anonsa baxaq. Dünyada koronavirusa yoluxanların sayı 11 milyonu keçdi. Azərbaycanda vəziyyət necədir? Xüsusi karantin rejiminin uzadılması nədən xəbər verir? Daha bir həmkarımız, Dövlət Televiziyasının baş redaktoru Etibar Babayev koronavirusdan dünyasını dəyişdi. Pandemiya dövründə yeni tədris ilinin təşkili hansı qaydalara uyğun olaraq tənzimlənə bilər? Bəli, bu və digər məsələləri müzakirə edirik. Ələmdar müəllim, xoş gördük. Bir daha sizinlə başlamaq istəyirəm. COVID-19 virusu dünyanın artıq bəlasına çevrilib. Bununla bağlı ümumiyyətlə ölkəmizdə olan araşdırmalar, elmi araşdırmalar, fikirlər nədir? İlk öncə münasibətinizi öyrənək, sonra digər suallara keçərik. Doğrudan da bugünləri bütün dünyada yayılmış və geniş pandemiyaya səbəb olmuş COVID-19 SARS-CoV-2 virusu dünya iqtisadiyyatına, insanların sağlamlığına geniş zərər vurmaqla 6 aydan çoxdur ki, davam edir. Lakin bütün inkişaf etmiş ölkələr, en azından inkişaf etməkdə olan ölkələr çalışırlar ki, bunun öhdəsindən gəlsinlər və buna qarşı mübarizə metodları işləyib hazırlasınlar və insanları bu bəladan qurtarsınlar. Doğrudan da bu günləri müxtəlif təşkilatların, xüsusən də bu vaksin istiqamətində işləyən dərman sənayesində, farmakologiya sahəsində işləyən insanlar bu sahədə bir çox işlər görüblər və çalışırlar ki, ona qarşı müəyyən dərman preparatları və yaxud da vaksinlər hazırlasına. Ancaq hələ ki, bu günləri, belə deyək, tam xəstəlinin öhdəsindən gələ bilən belə bir vasitə işlənib hazırlanmayıb. Ancaq yəqin ki, yaxın gələcəkdə bu istiqamətdə mühüm addımlar atılacaq. Çünki aparılan tədqiqatlar buna bunu söyləməyə imkan verir. Bu günləri doğrudan da çox ağır bir vəziyyətdir. Bizim ölkəmizdə xüsusən bu COVID-19-un ikinci alovlanması baş verir. Çünki əvvəllər vaxtında qəbul olmuş qərarlara görə tədbirlər nəticəsində bu həm ölüm sayı çox aşağı idi, həm də xəstələnlərin sayı aşağı idi. Ancaq bu ikinci alovlanma
deməli, həm ölüm sayını, həm də xəstələnənin sayını 2 dəfə, 3 dəfə artırdı. Və buna görə də hökumətimiz bu günləri sərt tədbirlər, karantin tədbirləri həyata keçirməyə məcburdur. Bu labüddür, bunu etmək lazımdır. Çünki bunu etməsək, biz bunun öhdəsindən gələ bilməyəcək. Bu virus getdikcə yayılacaq. Təsəvvür edin ki, əgər insanların, bizim əhalinin 70-80% bu xəstəliyə tutulsa, nə baş verəcək? Və biz bunun öhdəsindən gələ biləcəyikmi? Və bu baxımdan bugünkü tədbirlər vaxtında, mən deyərdim ki, görmüş o tədbirlərdir. Və hər birimiz bir vətəndaş kimi bu qoyulan tələblərə əməl eləməliyik. İstər ictimai nəqliyyatda, istər evdə, istər işdə, məktəbdə və s. hər bir yerdə qoyulan tələblərə əməl eləməliyik. Belə olan halda biz həm özümüzü, ailəmizi və digərlərini yoluxmadan qoruyub qutara bilərik. Təşəkkür edirəm, Dar müəllim, davam eləyəcək. Kəmran müəllim, pandemiya dönəmində ən çox əziyyət çəkən sahələrdən biridir təhsil sahəsi. Bununla bağlı soruşmaq istəyirik. Necədir təhsilin bu dönəmdəki gündəmi? Bəzi mərhələləri keçdi, amma elə bir mərhələdəyik ki, həssas bir dönəmdir. Həmin ali məktəbə hazırlaşan buraxılış sinifləri var, həm birinci sinifə gedəcək uşaqlar var. Bax, belə bir dönəmdə nə baş verir və nə təklif edirsiniz, tənzimləmələr necə olmalıdır? Çox düzgün qeyd edirsiniz. Qeyd edim ki, dünya tarixi ilk dəfədir ki, bütün ölkələr bir proses ətrafında birləşiblər. Hətta indiyənə qədər bütün dünyanın, dünya müharibəsi, birinci, ikinci dünya müharibəsi adlandırdığı müharibələrdə belə dünyanın bütün ölkələri iştirak etmiblər. Amma hal-hazır ki, pandemiyada dünyanın o ölkəsi yoxdur ki, orada buna qarşı mübarizə aparılmasın. Qeyd etdiyiniz kimi, Azərbaycan da bu prosesin belə deyək ki, müəyyən tərkib hissəsinə çevrildi. Xoş olmasa belə və mart ayının 3-dən etibarən ölkəmizdə bütün təhsil pillələri üzrə tədris prosesi dayandı. Bundan sonraki mərhələdə isə artıq ənənəvi formada yox, məsafədən distant, onlayn qaydada tədris prosesinin həyata keçirilməsinə başlandı. Azərbaycanda bu sahədə həyata keçirilən addımlar dünyanın hətta inkişaf etmiş ölkələrlə müqayisədə daha uğurluydu. Təsəvvür edin, mart ayının 3-də ölkənin bütün ali təhsil müəssisələrində, orta təhsil məktəblərində tədris prosesi dayandı və Təhsil Nazirliyi çevik qərar qəbul edərək mart ayının 11-dən itibarən orta təhsil məktəblərində, yəni bizim hal-hazırda 4447 orta təhsil məktəbimizdə 1,6 milyon şagird var və bu pandemiya 1,6 milyon şagirdimizi tədris prosesindən kənarlaşdırmışdı. Məhz Təhsil Nazirliyinin çevik qərarı nəticəsində mart ayının 11-dən teledərslər vasitəsindən şagirdlərə dərsin müəyyən qədər normal axını təmin edilməyə başladı. Bunun ardınca isə Təhsil Nazirliyi digər bir uğurlu layihə keçirdi. Belə ki, aprel ayının 2-sindən etibarən şagirdlər üçün virtual məktəb layihəsi tətbiq edildi və şagirdlər əldə etdikləri bilik və bacarıqları oradakı imtahanlar vasitəsindən yoxladılar. Biz təbii ki, digər sahələrə baxanda görürük ki, təhsil sahəsi digər sahələrlə müqayisədə daha çox təsirə məruz qaldır. Birinci, ona görə ki, təhsil sahəsində cəlb olan insanların sayı digər sahələrlə müqayisədə daha çoxdur. Yəni, bugün təkcə bizim 4447 orta təhsil məktəbimizdə 1,6 milyon şagirdimiz var. 50-dən çox ali təhsil müəssisəsində 175 min tələbə təhsil alır. Kollecilərdə, peşi təhsili müəssisələrində 30 mindən çox şəxs təhsil alır. Bunlarla bərabər 200 min müəllim çalışır. Yəni, təhsil öz ətrafında, belə deyək ki, 2 milyona yaxın şəxsi birləşdirib. Ona görə Azərbaycan hökuməti birbaşa çevik qərar qəbul edərək, virusa yoluxmanın əhatə dairəsini azaltmaq üçün çevik qərar qəbul edib və tədris prosesi dayandı. Ondan sonra ikinci mərhələ başladı. Qeyd etdiyimiz kimi, ali təhsil müəssisələri, orta məktəblər, onlayn dərslər keçdilər, distant dərs keçdilər. Ardınca isə bunun qiymətləndirməsi mexanizm var idi. Ali təhsil müəssisələri Təhsil Nazirliyinin təklif etdiyi Microsoft Teams proqramı ilə onlayn qaydada imtahanların keçirmə prosesini artıq yekunlaşdırıblar. İyun ayının 8-dən başlamışlar. Amma ən maraqlı dövr indi başladı bizim üçün. Sözün həqiqi mənasında Azərbaycan təhsili ənənəvi qaydada imtahan metodu tətbiq edildi. Yəni, mart ayında bilirsiniz ki, buraxılış imtahanları keçirilməli idi. 9-cu siniflər üçün, aprel ayında 11-ci siniflər üçün buraxılış imtahanı keçirilməli idi. Bu imtahanlar eyni zamanda 11-ci siniflərin buraxılış imtahanları, qəbul imtahanlarının birinci mərhələsi idi. Və mart ayından etibarən təxirə salınan imtahanlar Dövlət İmtahan Mərkəzinin yüksək təşkilatçılığı ilə iyun ayının 10-undan artıq başladı həyata keçirməyə və burada sosial qaydalara, epidemik qaydalara riayət edilməklə imtahanlar təşkil edildi. Artıq düzdür, yenidən
iyun ayının 21-dən karantin rejiminin tətbiq edilməsi imtihanların müəyyən qədər yenə də təxirə salmasına gətirib çıxardı. Amma buna baxmayaraq, karantin olmayan ərazilərdə imtihanlar keçirilir. Hətta dünənki imtihanda sevindirici xəbər oydu ki, bilirsiniz, Nazirlər Kabineti tərəfindən qəbul edilmiş qərara əsasən imtihan prosesində hərarəti 37-dən artıq olan bizim şagirdlərimiz imtihan prosesində iştirakdan məhdudlaşdırılır olan iştirakı və onlar sentyabr ayında təkrar imtihanda iştirak etmək imkanı olacaq. İndi ən vacib məqam təbii ki, bilirsiniz də sizin də az öncə qeyd etdiyiniz kimi karantin rejimi yenidən belə deyək ki, uzadıldı. İyun ayının 20-sinə qədər və Bakı şəhərində yalnız 3 rayon indiyə qədər imtihanın birinci mərhələsi və yaxud da buraxılış imtihanında iştirak ediblər. Kifayət qədər bizim şagirdlərimiz var ki, onlar üçün çətin bir dövrdür. Yəni, hər dəfə karantin rejiminin uzanması müəyyən qədər bizim şagirdlərimizdə və abituriyentlərimizdə psixoloji gərginliyi yaradır. Bəli. Çünki imtihanlar 2 mərhələdən ibarətdir. Birinci mərhələdə onlar həm buraxılış imtihanı verirlər, eyni zamanda bu mərhələdə onlar 0-300 bal arası bal toplamaq imkanına maliklər. Fürsətdən istifadə edərək icazə versəniz bir məlumatı çatdırım. Buyurun. Ki, bizim bir çox valideynlərimiz, şagirdlərimiz və abituriyentlərimiz narahatdırlar ki, onlar imtihanın birinci mərhələsində, yəni bu şərtə həm də buraxılış imtihanında topladıqları bal onların ikinci mərhələdə iştirakında hər hansı bir məhdudiyyət yaradır mı? Xeyr, belə bir şey yoxdur. Sizin birinci mərhələdə topladığınız baldan asılı olmayaraq, yəni fənlər üzrə də hər hansı bir nisbi bal məhdudiyyəti yoxdur. Siz ikinci mərhələdə, yəni seçdiyiniz ixtisas qruplardan birinin imtihanında rahatlıqla iştirak edə biləcəksiniz. Bilirəm ki, hər kəsi maraqlandırır ki, imtihanların taleyi necə olacaq. Mən burada Türkiyə təcrübəsini demək istəyirəm və inanıram ki, bizim də təklifimiz mərkəz olaraq ondan ibarətdir ki, Nazirlər Kabineti, Dövlət İmtihan Mərkəzi və Təhsil Nazirliyi hətta sərf karantin dövründə belə imtihanların təşkilini təxirə salmamalıdırlar. Buna bizə əsas verir deməyə o ki, iyun ayının 9-undan Dövlət İmtihan Mərkəzi artıq bir aya yaxındır ki, kifayət qədər imtihanlar keçirib, imtihanlarda 100 min nəfərdən çox şəxs iştirak edibdir. Maraqlı tərəf odur ki, Dövlət İmtihan Mərkəzinin məhz imtihanların təşkilindəki peşəkarlığı nəticəsində imtihan iştirakçıları arasında hər hansı bir yoluxma müşahidə olunmur və yaxud da ki, artıq onun üçün belə deyək də, qısa da olsa bir təcrübə var və bəli, bir göstərişlər var. Bəli, mən inanıram ki, məhz Türkiyə təcrübəsindən istifadə edir. Yəni biz bilirik ki, küçəyə çıxma məhdudiyyəti müəyyən qədər məhdudlaşdırılıb. Sizin də qeyd etdiyiniz kimi SMS vasitəsilə və yaxud da müəyyən icazələr vasitəsilə belə deyək ki, küçəyə çıxmaq var. Ona görə də hesab edirəm ki, imtahanların təşkilini təxirə salmaq lazım deyil. Çünki artıq qeyd etdik, bir çox bölgələrdə, eyni zamanda Bakı şəhərində bir çox şagirdlər imtahanda iştirak ediblər. Onlar artıq yükün müəyyən hissəsindən azaddırlar. Onlar rahatlıqla imtahanın ikinci mərhələsinə hazırlaşırlar. Amma bu imtahanları verməyən kifayət qədər şagirdlər var ki, onlar üçün hətta növbəti həftələrdə imtahanın birinci mərhələsi keçilsə belə, ikinci mərhələ ilə birinci mərhələ arasında məsafə qısa olacaq və onlar rahatlıqla hazırlaşa bilməyəcəklər. Ona görə düşünürəm ki, Dövlət İmtahan Mərkəzi artıq sabahdan etibarən növbəti qrafiki elan edəcək və bu zaman Nazirlər Kabinetindən razılaşdırmaqla şagirdlərin hətta Bakı şəhərində belə imtahanda iştirakı belə deyək ki, təmin olunacaq. Çünki yenə də deyirəm, mart ayının üçündən tədris prosesi dayanıb, artıq bizim şagirdlərimiz orta məktəblərə getmirlər. Eyni zamanda Nazirlər Kabinetinin qərarına əsasən ölkədə repetitorların fəaliyyəti, hazırlıq kursların fəaliyyəti məhdudlaşdırılıb. Yəni şagirdlər artıq əldə etdikləri bilikləri müəyyən qədər unudublar və bu məsafə uzandıqca onların göstəriləcəkləri nəticələr aşağı düşür. Çünki bu günləri bizim abituriyentlərimizin heç də hamısı onlayn qaydada və yaxud da ki, texniki imkanlara malik deyillər ki, distant təhsil alsınlar, bu xidmətləri görsünlər. Və yenə də deyirəm, Azərbaycan təhsilini yeni bir dövr gözləyir və burada gələcəkdə təbii ki, sentyabr ayında dərslərin başlaması üçün də birinci hüquqi bazada inşallah formalaşdıracaqdır və irəliləyən dəqiqələrdə bunu müzakirə edəcəyik sizinlə inşallah. Təşəkkür edirik, Kamran müəllim, davam edəcək. Bakı, Cəlilabad, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax, Göygöl və Mingəçevir şəhərləri, Abşeron, Bəldə, Xaçmaz, Samux, Siyəzən və Şəki rayonlarında 20 iyula qədər sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq olunur. Bu rejim hansı qaydalar əsasında tənzimlənəcək? Detallara bir daha nəzər salaq. Yeni növ koronavirus infeksiyasının yayılması ilə bağlı sanitar-epidemioloji vəziyyətin təhlilinə əsasən son günlər Goranboy, Göygöl və Mingəçevir şəhərləri, Bərdə, Xaçmaz, Samux, Siyəzən və Şəki rayonlarında yüksək yoluxma faktları aşkar edilib. Buna görə də infeksiyanın yayılma sürətinin azaldılması məqsədi ilə karantinin tətbiq olunduğu Bakı, Cəlləbad, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron rayonu ilə yanaşı adı çəkilən rayonlarda da xüsusi karantin rejimi elan edilib. Müddət 5 iyul səhər saat 6-dan 20 iyul səhər 6-ya dək uzadılıb.
4 iyul saat 00:00-dan 20 iyul səhər 6:00-ədək Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti ilə yanaşı xüsusi karantin rejiminin sərtləşdirildiyi şəhər və rayonlarda 20 iyuladək həftə sonları bütün ictimai nəqliyyatın hərəkəti dayandırılır. Xatırladaq ki, ölkə ərazisində ictimai yerlərdə, o cümlədən küçələrdə, bulvarda 5 nəfərdən artıq qruplarda cəmləşmək qadağan edilir. Fəaliyyətinə icazə verilməyən iş və xidmət sahələrinə gəlincə, nəzdindəki ərzaq mağazaları və apteklər istisna olmaqla iri ticarət mərkəzlərinin fəaliyyəti, ictimai yaşa məkanlarında müştərilərə yerində xidmətlər, muzey və sərgi zallarının fəaliyyəti, bərbərxanaların, gözəllik salonlarının fəaliyyəti və kosmetik xidmətlər, o cümlədən bu sahələrdə müştərilərin evində və digər məkanlarda xidmət, təhsil müəssisələrinin fəaliyyəti onlayn imtahan, müsabiqə və müsahibələr istisna olmaqla açıq havada idman yarışlarının və oyunlarının keçirilməsi qadağandır. Yaşayış yerini yalnız təxirəsalınmaz tibbi yardımla və hər hansı bir qrafik üzrə müalicə almaqla əlaqədar SMS icazə və e-təbib mobil tətbiqində qeydiyyatdan keçməklə tərk etməyə icazə verilir. Ərzaq və digər gündəlik tələbat mallarına, dərman vasitələrinin alınması, dövlət xidmətindən bank, poçt və fəaliyyətinin davam etdirilməsinə icazə verilən iş və xidmət sahələrində göstərilən xidmətlərdən istifadə edilməsi zərurəti ilə icazə almaq olar. Açıq havada vaxtın keçirilməsi ilə əlaqədar da SMS icazə ilə evdən çıxmaq mümkündür. Yaxın qohumların dəfnində iştirakla əlaqədar 102 çağrı mərkəzinə məlumat verilməlidir. Vətəndaş yaşayış yerini yalnız müsbət cavab aldıqdan sonra tərk edə bilər. Unutmayın ki, SMS icazəyə cavab 15 dəqiqə sonra göndərilir. Şəxslər məhkəməyə və digər hüquq mühafizə orqanlarına çağırıldıqda SMS məlumat göndərmədən yaşayış yerini müvafiq sənəd əsasında tərk edə bilər. Fəaliyyətinə icazə verilən qurum və sahələrdə işləyən əməkdaşların hərəkəti isə xidməti vəsiqələr və ya icazə.egov.az portalı vasitəsilə mümkündür. Beynəlxalq və ölkədaxili uçuşlara müvafiq reys üçün bileti olan şəxslərin hərəkətinə onların biletləri, ölkəyə daxil olan şəxslərin yaşadıqları yerə getməsinə isə onların pasportuna vurulmuş ştamp əsasında yol verilir. Bu dövrdə evdən çıxarkən şəxsiyyəti təsdiq edən sənədin vətəndaşın üzərində olması məcburidir. Bu qaydalar bizim, ailəmizin, əzizlərimizin sağlamlığı üçündür. Unutmaq olmaz ki, nəfəs qədər bizə yaxın olan bu virus ilk növbədə nəfəsimizin düşmənidir. Televiziyadan baxmaq asan olsa da, doğmaların bu xəstəliyin cəngində olmasını, hər gün boğularaq oyanmasını izləmək virusdan daha dəhşətlidir. Yenə də biganə olanlar üçün qayda pozuntusunun həm də inzibati məsuliyyət olduğunu xatırlatmağı borc bilirik. Yetər Kərimli, ATV Qərargah. Bəli, sərt karantin rejimi səbəbindən metro iyulun 20-sinə kimi işləməyəcək, hərəkəti tənzimləmək üçün ekspres avtobuslar xəttə buraxılacaq, gündəlik müntəzəm marşrut xətlərinin iş qrafikində isə dəyişiklik yoxdur. 6 iyul tarixindən etibarən bildiyiniz kimi Bakı metropoliteni fəaliyyəti tam olaraq dayandırılır və belə olan halda Bakı Nəqliyyat Agentliyi tərəfindən yenidən 7 sayda ekspres xətlərinin fəaliyyəti təşkil edilir. Ekspres xətlər səhər saat 07:00-dan axşam 20:00-a qədər fəaliyyət göstərəcək. Avtobusların hərəkət intervalı isə sərnişin axınına uyğun olaraq tənzimlənəcək. Bundan başqa digər müntəzəm marşrutlarda işləyən avtobusların hərəkətində, ümumiyyətcə qrafikində də heç bir dəyişkənlik yoxdur. Onlar da eyni qaydada öz fəaliyyətlərini davam etdirəcəklər. Təşəkkür edirik, davam edirik. Bəli, vətəndaşların qorunması üçün mütəmadi olaraq qərarlar verilir və dünya təcrübəsi öyrənilir və bunun əsasında addımlar atılır. Ən yaxşı yol, Əlmdar müəllim də qeyd etdiyi kimi, özümüzün özümüzü qorumağıdır. Bu baxımdan Əlmdar müəllim, COVID-19-un sağlam bədəndə yaşama müddəti nə qədərdir? Belə bir təxminlər mi deyək, yoxsa bir tədqiqatlar mı deyək, var mı? Belə bir tədqiqatlar yoxdur, çünki bir mənalı demək ki, COVID-19 virusu insan bədənində 10 gün, 20 gün, 30 gün yaşayır, ondan sonra məhv olur, yox. COVID-19 virusu insan orqanizmini yoluxdurmağa başladığı gündən orqanizm ona qarşı mübarizə aparır. Yəni, orqanizmin virusa qarşı mübarizə funksiyaları var, mübarizə mexanizmləri mövcuddur. Bunlardan ən birincisi, bildiyimiz ki, immun sistemidir. İmmun sistemində deməli, alfa, beta, gamma immunoglobulinlər sintez olunur, işə düşür. Əsas da gamma immunoglobulindir ki, bunun antivirus xassəsi var.
gamma immunoglobulin konkret COVID-19 virüsünün özünə uyğun hazırlanır. Orqanizm tərəfindən sintez olunur. Bunun da sintezi hardasa bir həftə, 10 gün çəkir. Orqanizm ona qarşı konkret bir immunoglobulin hazırlayana qədər. Əgər orqanizm sağlamdırsa və ona qarşı mübarizə aparacaq və o immunoglobulin sintez olunacaq. Və müəyyən müddətdən sonra bir 5 gündən, 3 gündən sonra virus orqanizmda tamamilə yox olub çıxıb gedəcək. Yəni, sintez olunmuş qamma immunoglobulin onun virusun məhvinə gətirib çıxardır. Bu, bunun bir yolu. Digər yolu isə orqanizmin özündə zap zülal deyilən, yəni ki, sink barmaq antivirus protein deyilən, barmaqlı antivirus zülal var ki, bu zülal da orqanizmi yoluxdurmuş COVID-19 virusunun müsbət RNT zəncirli genomu var. Onu ilə birləşir, daha doğrusu genomda olan guanin sitazinlə zəngil olan hissə ilə birləşir və genomu parçalayır. Genomu parçalayır və bu ilə olan halda virus hüceyrədə çoxalıb digər hüceyrələri yoluxdura bilmir. Və nəticə etibarilə orqanizm qalib gəlmiş olur. Hansı orqanizmdəki bu dediyim bu sistemlər normal işləyir, normal vəziyyətdə də orqanizmin qüvvəsi yaxşıdır, onlar qalib gəlir virusa və virus orqanizmdən necə deyirlər, məhv olub çıxır. Ancaq son bəzi məlumatlar ki, yayılır kütləvi informasiya vasitələrindəki bir dəfə xəstələnmiş insan sağalır, sonra o yenidən bir də xəstələnə bilir və belə söhbət gedir ki, virus tamamilə bədəndən necə deyirlər? Çıxmır. Bu ola bilər ki, həmin insan yenidən yoluxur virusa, başqa bir ştambına yoluxa bilər. Ancaq əgər bədəndə immunitet yaranıbsa ona qarşı, o belə deyək, elmi cəhətdən belə olmalıdır, o tamamilə yox olmalıdır. Ola bilsin ki, bu COVID-19-un da bir xüsusi bir xassəsi ondan ibarətdir ki, bədən axıra qədər bunu elə bir ki, mübarizə aparıb bunu məhv eləyə bilmir. Haradasa gizli şəkildə qalır, sonradan bir də baş qaldıra bilir. Bu baxımdan o bir mənalı demək olmaz ki, virus bədəndə nə qədər, sağlam bədəndə özə nə qədər qala bilər. Yəni, bədən həmişə ona qarşı ölənə qədər mübarizə aparacaq. Ya virus qalib gəlməlidir, ya orqanizm virusa qalib gəlməlidir. Təşəkkür edirik, davam edəcək Əlimdar müəllim. Kamran müəllim, buraxılış imtahanlarını verən bir qismdən və verməyib, belə deyək, gözləyən psixoloji cəhətdən durumu çətin olan şagirdlərdən danışdıq. Mən nəyi soruşmaq istəyirəm? Statistik rəqəmlər bəllidirmi? Bax, nə qədər uşaq hələ bu imtahanın birinci mərhələsini keçməyib? Bilirsiniz ki, bu illəri Azərbaycanın 9-cu sinif üzrə belə deyək, şagird məktəblərində şagirdlərin sayı, bitirən şagirdlərin sayı 110 mindən çox idi. 11-ci sinifi bitirənlərin sayı isə 85 min nəfərdir. Yəni, ümumilikdə Dövlət İmtihan Mərkəzi bunların hər biri üçün imtihan keçirdiyini nəzərə alsa, 220 minə yaxın şəxs məhz birbaşa buraxılış imtihanlarında iştirak eləməlidir. Bunlarla bərabər isə əvvəlki illərdə orta təhsil məktəblərini bitirmiş və yaxud da ali təhsil müəssisələrini başa vurmuş şəxslər var ki, onlar ikinci dəfə imtihanda iştirak eləmək hüququna malik idilər. Ümumiyyətlə, imtihanın birinci mərhələsində, yəni biz bunu götürsək, ali təhsil müəssisələrinə qəbul olmaq üçün Dövlət İmtihan Mərkəzinin keçirdiyi elektron ərizə qəbulunda birinci, dördüncü ixtisas qrupları üzrə ali məktəblərə qəbul olmaq istəyənlərin sayı 72 min nəfər idi, amma 5-ci qrupu da bura daxil etdikdən sonra 92 mindən çox şəxs var idi ki, ali təhsil müəssisələrinin və yaxud da orta ixtisas təhsil müəssisələrinə 11-ci sinifdən qəbul olmaq istəyirlər. Yəni, ümumiyyətlə, bu imtahanın birinci mərhələsində 11-ci sinif bazasından iştirak etməsi nəzərə tutanların sayı 92 min nəfər idi. Bilirsiniz ki, indiyənə qədər keçirilən 9-cu siniflər üzrə buraxılış imtahanlarının formatında dəyişiklik edildi. 9-cu siniflərin imtahanları həmişə 2 mərhələli keçirilirdi. Birinci mərhələdə 9-cu sinif şagirdlərinin oxuma, yazma, dinləmə və anlama belə deyək ki, qabiliyyətləri, bilik və bacarıqları yoxlanılırdı, amma mövcud vəziyyətdə onların imtahanlarının 2 dəfə keçirilməsi mümkün olmadı. Ona görə də mart ayının 1-də 40 min nəfər 9-cu sinif üzrə iştirak etmiş şəxslərə növbəti imtahanda iştirak etmədən onlara belə deyək ki, ümumi balların yazılma mexanizmi tətbiq edildi. Buna baxmayaraq belə deyək 9-cu sinif üzrə də
80 minə yaxın şagirdin imtahanlarda iştirakı gözlənilirdi. Burada bir məqam da var. 11-ci sinifi fərqli dillərdə verən, yəni rus bölməsi üzrə və yaxud da digər bölmələrdə bitirən şagirdlər ana dil üzrə də imtahan verməli idilər. Yəni dövlət imtahan mərkəzinin təkcə 9-cu və 11-ci siniflər üçün keçirilməsi nəzərdə tutan bu və digər təkcə 1-ci mərhələ imtahanlarında iştirakçıların sayı 220 minin üzərində idi. Təşəkkür edirik Kamran müəllim. Qısa fasiləmiz var. Fasilədən sonra ATV qərargah davam edəcək. ATV qərargaha baxırsınız. Azərbaycan televiziyasının daha bir əməkdaşı, əməkdar incəsənət xadimi Etibar Babayev koronavirusdan dünyasını dəyişib. 30 ilə yaxın televiziya təcrübəsi olan Etibar Babayev kinoproqramlar və dublyaj baş redaksiyasının baş redaktoru vəzifəsində çalışırmış. Qeyd edək ki, hazırda kanalın 5 əməkdaşı xəstəxanada koronavirusdan müalicə alır, bir nəfər isə evə buraxılıb və onların səhhətində hər hansı ağırlaşma yoxdur. Hazırda bizimlə Skype bağlantısında Etibar Babayevin yaxın ailəvi dostu, xalq artisti Gülyanaq Məmmədov olmalıdır. Gülyanaq xanım, xoş gördük sizi. Başınız sağ olsun Gülyanaq xanım. Biz istəyirik məlumatı sizdən alaq. Bilirik ki, siz ailəvi yaxınsınız. Necə baş verdi və belə deyək, nə hiss edirdi Etibar müəllim ilk simptomlarda? Mən ona bizimizə bir doğmaya siz ya çox ağırdı. Səhər tezdən xəbər işdən çox pis vəziyyətdə çıxmaq olar şok verdi. Gülyaz xanım da mən. Çünki ailəm, evlatlarım da ailəm 23 ilə yaxındır davam eləyir. Yəni o qədər nə bilim birdən oldu, qəfil xəbər olduğu üçün sadəcə onu deyə bilərəm ki, bir həftəydə əlaqəmiz var idi. Yəni, telefonla danışdıq. Xəstə olduğunu bilirdik, yatırdı evdə. Yəni, sürəyi də var idi bizlə də, Gülyaz xanımla danışanda. Amma bu son iki gündə yaxşı özünü hiss eləyirdi. Bir neçə dəfə də testə vermişdi. Yəni, onda bu virusun olmadığı aşkarlanmışdı. Birdən-birə yenə bilmirəm, yəni... Gülyanaq xanım, bir daha Allah rəhmət eləsin deyirik. Belə deyək, bu dönəmdə insanların inandığı, onların hər gün tanıdığı insanlardan bu məsələdə dəstəyə daha çox ehtiyacı var. Bu baxımdan biz də istəyirik ki, sizin ətrafınızda, çevrənizdə gördükləriniz və qorunma haqqında belə deyək, sizi sevənlərə, sizi dinləyənlər bəlkə sizin vasitənizlə daha çox bu məsləhətlərə, bu tövsiyələrə qulaq asarlar. Ona görə istəyirik ki, sizin müraciətinizi eşidək. Bilirsiniz, mən bəlkə bu günlərə qədər, o qədər də özümü də inandırmaq istəmirdim. Həm psixoloji baxımdan, evlatlarımı da buna hazırlayırdım. Yoxdur, belədir. Yəni, uşaqlar tez eşidirlər, duyurlar, hissiyyatda olurlar. Hey, elə tövsiyə eləyirdim ki, yox, bax, belə yaxşı hər şey. Amma əslində özümün hər zaman qəlbim titriyir, qəlbim əsirdi, yox, özümüzü gözləməliyik. Dünəndən bəri mənim yaxınlarım, Etibar Babayevi itirdi və bir çox yaxınlarım, musiq dostlarımın, ailələrini, qohumlarının bu vəziyyətdə təcil yardımla dünəndən yaxınlarına şahid oldum. Yəni, artıq mən özüm də belə çox pis durumda, yəni qorxuruq, özümüzü gözləyək. Nə qədər, ehtiyac olmadığı qədər çıxmayaq bayra. Mən, valla, mən özüm bilmirəm, mən çox sağlam vəziyyətdəyəm. Bu boyda sağlam bir insan, heç vaxt Etibar müəllimin xəstə olduğunu mən görməmişdim, inanmazdım. Yəni, o qədər sağlam, deyir, gülən, gümrah bir insan aramızdan bir saniyədə getdirsə, demək ki, bu can, hamımız bu virustan qorxmalıyıq, ehtiyat eləməliyik, bu can buna dözmürmüş. Valla bilmirəm, bu qədər gözəl konsertlər eləyən rejissorun müəllifi, nə bilim, bu qədər 20 yanvar şəhidlərinə filmlər çəkdi, Xocalı faciəsinə ən son olaraq bizimlə Ana və Paşdalyon filmini çəkdi, Qələbə günümüzə görə. Müharibəsini bilmirəm. Yəni, bu insan o qədər işgüzar idi, o qədər sağlam idi, o qədər deyib gülən insan idi ki, o əgər bir-iki gün ərzində belə bir alınan aramızdan geçsəm, mən çox bir təəccüblə qalmışam. Mənə də özümə gələbilirim. Təşəkkür edirəm, Gülyan. Buyurun, buyurun. Əməl eləyirəm.
dövlət başçısı müəyyən qərargahların bir dediyi qaydalara əməl eləyək. Bir ola, bir-birimizi qoruyaq, balalarımızı qoruyaq, ailəmizi, sevdiklərimizi, cəmiyyətimizi qoruyaq. Mən böyük bir təlaşla müraciət edirəm, artıq dözə bilmirəm. Qorxuram. Təşəkkür edirik Gülyana xanım, özünüzü qoruyun. Minnətdarıq, çox sağ olun, başınız sağ olsun. Sağ olun. Davam edirik. Ələmdar müəllim Gülyana xanım da Skype bağlantısında qeyd elədi. Bəzən olur ki, yəni bu cür xəstələr də olur. Testin nəticəsi neqativdir, amma KT müayinəsində artıq biz bunu dəfələrlə demişik, buzlu şişə sindromu görünür və bu da vəziyyətin daha kəskin olmasından xəbər verir. Ələmdar müəllim, ümumiyyətlə xəstələr ən çox boğuluram. Yəni bu müraciətlərlə kəskin dönəmə çatanda belə müraciət edirlər ki, nəfəsim çatmır, boğuluram. Proseslərdə nə baş verir ki, boğulma olur? Məsələ ondadır ki, ümumiyyətlə bu COVID-19 virusu insan orqanizmə yoluxdurdu da, o üç istiqamətdə, üç mühüm istiqamətdə təsir edir. Birinci istiqamət bu qeyd elədiyimiz boğulmadır, yəni oksigen təchizatının azalmasıdır, orqanizmin lazımı qədər oksigen ala bilməməsidir. İkinci, deməli, hormonal immun statusunda müəyyən pozuntular baş verir. Üçüncü isə genomda, insan hüceyrəsinin genomunda reparasiya, apoptoz və pozulur, proseslər pozulur. Eyni zamanda mutasiyalar baş verir ki, bu mutasiyalar da sonda xərçəngin əmələ gəlməsinə gətirib çıxarda bilir. Və bu oksigenin azalması isə onunla bağlıdır ki, bildiyimiz kimi oksigen daşıyıcısı hemoqlobindir. Qanın deməli zülalı olan hemoqlobin zülalıdır. Hemoqlobin zülalında 4 dənə dəmir atomu var ki, ağciyərlərdə qaz mübadiləsi gedəndə karbon qazı çıxır, onun əvəzinə oksigen dəmirə birləşir. Və bu virus birinci olaraq deməli hemoqlobindəki dəmiri deməli çıxardır. O hemoqlobinin tərkibindən çıxardır və burada porfirin əmələ gəlir ki, həmin porfirinlər də deməli parfinlər əmələ gəlir və virusun tərkibində olan müəyyən o zülallar həmin parfinlə birləşir. Bundan sonra deməli hemoqlobinə da olan dəmirə, qalan dəmirə oksigen, havanın oksigeni birləşə bilmir. Və nəticə itibarilə hemoqlobin də artıq oksigeni ağciyərlərdən hüceyrələrə daşıya bilmir və nəticə itibarilə boğulma baş verir. Yəni oksigen çatmır, boğulma baş verir, insan deməli tələf olur, dünyasını dəyişir. Və bu çox qısa bir müddətdə baş verir bu hadisələr. Ona görə də deyir ki, sağlamdır, birdən görürsən ki, bir gün içərisində xəstə həyatını dəyişir, dünyasını dəyişir. Davam edəcək. Ələmdar müəllim, Kamran müəllim, bir məqamı soruşmaq istəyirəm. Onlayn dərslərlə bağlı qeyd elədiniz. Onlayn dərslərin effektivliyindən danışırıq. Doğrudur, bəzi məkanlar da var ki, bu dərslərdən yararlanmayan şagirdlərimiz də oldu. Ucqar bölgələrdə də bu kimi problemlər yaşandı. Digər tərəfdən valideynləri narahat edən bir məsələ də var. Kompüterin qarşısında çox əyləşmək və uşaqların belə deyə, həm fiziologiyasına, həm zihninə, həm gözünə təsiri ilə bağlı. Bu baxımdan dünya təcrübəsi necədir? Bunlar necə tənzimlənir? Çox düzgün qeyd edirsiniz. Mart ayının 3-dən etibarən tədris prosesi dayanandan sonra artıq alternativ təhsil alma və təhsil vermə formatı ortaya çıxdı. Bu da təbii ki, elektron resurslar tətbiq edilməklə həyata keçirilməli idi. Bu günləri qeyd elədiyi ölkənin 1,6 milyon şagirdi var və 4447 dənə məktəbdir. 1,6 milyon şagirdin 440 mini Bakıdadır. O deməkdir ki, regionlarda və bölgələrdə yerləşən şagirdlərin sayı 1 milyonun üzərindədir. 4447 orta təhsil məktəbimizin 320-si Bakı şəhərindədir. Bu o deməkdir ki, 4000-dən çoxu regionların payına düşür. Təəssüf ki, bu günləri bizim şagirdlərimiz internetə qoşulmada problem yaşayırlar. Yəni, biz artıq problemləri bir neçə hissəyə bölsək, burada təhsilin əlçatanlığı məsələsidir. Birisi Təhsil Nazirliyinin virtual məktəb layihəsinə 1 milyona yaxın şagird qoşulmuşdu. Amma geridə qalan hissə qoşula bilməmişdi. Bunun əsas səbəbi onların belə deyək ki, telefonunun, planşetinin olmaması, bunlar olduğu tədqirdə belə internetlərin olmaması və yaxud da internetin qiymətinin yüksək sürətinin aşağı olmasıdır. Hesab edirəm ki, əgər gələcəkdə biz
mütləq şəkildə distant təhsil, onlayn tədrisə keçəcəksə, bu problemlər aradan qaldırmalıdır. İkinci isə problemlər isə şagirdlərimizin məhz elektron abadanlıqlardan istifadəyə görə səhətində yaranan problemlərdir. Apardığımız araşdırmalar göstərdi ki, şagirdlərin 65%-ına qədərində görmə, belə deyək ki, qüsur ortaya çıxmağa başladı və yaxud da olan problemlərin daha da irəlilənməsi müşahidə olunurdu. İkincisi, təəssüflər olsun ki, əgər şagirdlər ənənəvi qaydada part arxasında normal qaydalara riayət etməklə otururlarsa, yəni partanın ölçüsü, oturma formatı şagirdlərdə müəyyən qədər bel əyriliyinə, yəni skrilyoz xəstəliyinin yaranmasına imkan vermirdi. Amma onlar evdə divanda və yaxud da yaşlarına uyğun olmayan stollarda, stollardan istifadə edərək tədris prosesinə qoşulurlar və saatlarla, məhz belə deyək ki, kompüterin, telefonun, planşetin qarşısında dayanma onların onurğa sütununun əyrilməsinə və yekündə görmə, hətta qabiliyyətinin zəifləməsinə gətirib çıxarda bilir. Burada dünya təcrübəsi müxtəlif formatlarda həyata keçirilə bilir. Qeyd elədiyim kimi, ona görə görmə problemi ortaya çıxır ki, şagirdlərin heç də hamısının vahid qaydada şüası və zərəri az olan elektron texnologiyadan istifadə edəmirlər. Yəni, amma bunun aradan qaldırması üçün bir sıra dünya ölkələrinin təcrübəsi var. Məsələn, ondan ibarətdir ki, həm təhsilin əlçatanlığının təmin olunması üçün, eyni zamanda bərabər imkanların yaradılması üçün bütün şagirdlərə eyni qaydada resurslar dövlət tərəfindən verilir. Yəni, söhbət planşetlərdən gedir. Bilirsiniz ki, cənab Prezident İlham Əliyevin sərəncamından 2004-cü ildən itibarən orta təhsil məktəblərində təhsil alan bütün şagirdlərə dərsliklər pulsuz olaraq verilir. Yəni, hər bir şagirdə dövlət büdcəsindən ən azı 100 manatdan çox baha komplekt, kitab komplektləri verilir ki, onlar pulsuz dərsliklərdən istifadə edilsin. Hesab edirəm ki, növbəti tədris ilindən itibarən buna bir əlavə, təbii ki, geri qaytarmaq şərti ilə internetlə təmin edilmiş planşetlər verilməlidir ki, bütün regionlarda, hətta ucqar dağ kəndlərində belə oxuyan şagirdlərin internetə çıxış imkanı olsun, onlayn dərslərə qoşma imkanı olsun. Təsəvvür edin, Dövlət İmtahan Mərkəzinin vizuallaşmış dərsləri var. Şagirdlər hətta dərslərə getmədən belə Dövlət İmtahan Mərkəzinin YouTube kanalından həmin dərslərdə qoşulmaqla lazımı ən azından 70-80% bilik və bacarıqlar əldə edə bilərlər. Amma bizim şagirdlərimizin bu texniki imkanları olmadığı üçün onlar bu imkanlardan məhrumdurlar. Hal-hazır ki, prosesdə bizim şagirdlərimiz planşetdən istifadəni, kompüter və telefondan istifadəni yalnız müəllimlərin onlayn dərslərdən istifadə üçün belə deyək ki, qoşulurlar. Amma yenə də deyirəm, burada tam təminat 100% deyə bilmərik ki, oldu. Yəni, buna da əsas səbəbləri şagirdlərimizin texniki imkanlarının olmaması ilə bağlıdır. Təşəkkür edirik, Kamran müəllim. Davam edəcək. Paytaxtın Səbai rayonunda ictimai yerdə COVID-19 infeksiyasına yoluxan xəstə müəyyən olunaraq yaşadığı ünvana yerləşdirilib və ona xəbərdarlıq edilib. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev ATV qərargaha bildirib ki, Rəsul Ruza küçəsində qeydiyyatda olan 1946-cı il təvəllüdlü İsrafil Musayeva COVID-19 infeksiyası testinin pozitiv nəticəsinə görə ev şəraitində müalicə təyin edilib. O isə özünü təcrid qaydalarına riayət etməyib, onun mağazaya getməsi faktı aşkarlanıb, İsrafil Məmmədova hərəkətlərinin digər şəxslərin həyat və sağlamlığı üçün təhlükə yaratdığı bildirilib, qonşuluqda yaşayan vətəndaşlara onunla təmasda olmaması üçün tövsiyələr verilib. Polis əməkdaşları tərəfindən həmin ünvan üzrə ərazidə dezinfeksiya işlərinin aparılması təmin olunub. Sizə deyilib, evdə qalmalısınız, evdə mağazanı almalısınız. Bizdə görüntü qar var ki, siz çıxmısınız. Sonuncu dəfə xəbərdarlıq edirsiniz. Zəhmət olmasa. Əgər nəyəsə ehtiyacınız olsa, biz sizə nömrə verək. Mənim nömrəyə biz sizə nömrə verərik. Sizin nəyə ehtiyacınız olsa, xəbər edin, biz göndərək. Amma siz qətiyyən bayra çıxmayın. Heç səbəbində... Yaxşı, biyabını eləmirəm. Niyə bu biyabını tək etmirəm? Burada bir yetmar bilməlidir. Sonuncu xəbərdarlıqdır sizə. Bayra çıxmayın. Bəli, bu cür hallara yol vermək olmaz. Yeri gəlmişkən Əlendar müəllim, biz yoluxma zəncirinin zəncirvari getdiyini hər dəfə səsləndiririk burada mütəxəssislərlə, həkimlərlə. Tutaq ki, ev şəraitində belə pozitiv olan, koronavirus xəstəsi olan bir adam ev şəraitində digərlərini yoluxdura bilərmi? Təbii ki, yoluxdura bilər. Mən nəyi soruşmaq istəyirəm? Elə bir məqam ola bilərmi ki, o birisi şəxslər ailədə qoruna bilsin və yoluxmasınlar? Belə bir fakt ola bilərmi? Əlbəttə, bu günləri Beynəlxalq Səhiyyə Təşkilatının qaydalarında da var. Evdə müalicə olunan xəstələr ki, var. Onlar birincisi yerli
Səhiyyə Nazirliyinin yerli şöbələrinə qeydiyyatdan keçməlidirlər ki, bu insanlar xəstələrə yoluxublar və evdə müalicə alırlar və hər gündə o xəstələrlə əlaqə yaradılmalıdır. Bu bir. İkinci, evdə xəstəyə qulluq eləyən şəxs bütün o gigiyenik qaydalara əməl eləməlidirlər. Yəni, onunla təmasda olanda mütləq maska olmalıdır, əlcək olmalıdır. Və xəstə də həmçinin maskada olmalıdır. Xəstənin istifadə elədiyi hər bir şey, onun yemək yediyi qablar, çay içdiyi stəkan, çaşqa və s. paltarı, istifadə elədiyi dəsmallar, istifadə elədiyi sabın, hər bir şey ayrılmalıdır. Və onun paltarı da ayrıca yuyulub, dezinfeksiya olunub, bütünlənib ona təqdim olmalıdır. Yəni, maksimum dərəcədə ailədə neçə nəfər varsa, bütün o qaydalara, yəni maskada olmalıdırlar, qapalı yerdir, ev mənzildir, qapalı yer olduğuna görə maska geyinməlidir hamısı, müxtəlif dezinfeksiya edici vasitələrdən, spirtdən, izopropanol spirtindən və s. digər hansı ki, bugünlər istifadə olunur, istifadə olunmalıdır. Onun müəyyən bir qabına toxunduqda mütləq əllər yuyulmalıdır, dezinfeksiya edilməlidir. Yəni, maksimum dərəcədə bu qaydalara əməl etmək lazımdır ki, o xəstə sağala bilsin və ətrafdakıları da yoluxdurmasın. Çünki bugünləri bilirik ki, xəstəxanalar artıq dolub, yer də yoxdur. Müəyyən artıq bu evlərdə, necə deyərlər, xəstələrin müalicəsi həyata keçirilir. Ona görə də bu qaydalara kəskin şəkildə riayət eləmək lazımdır və belə olan halda mənə bilirəm ki, o zəncirin qarşısını qıra biləcəyik, bir yerdə ala biləcəyik, yayılmasının qarşısını ala biləcəyik. Ümumi yoluxma sayı 50 minə yaxınlaşan Birləşmiş Ərəb Əmirliyində günlük yoluxma 400-ün üzərindədir. Yoluxanlar arasında həmvətənlərimiz də olub, onların vəziyyəti haqqında orada Ra Əl-Xeyman şəhərində yaşayan tibb elmləri doktoru həkim Sabrin Əli Əzim məlumat verəcək. Salam, Birləşmiş Ərəb Əmirliyində ümumi yoluxma sayı 49 mindir. Onu qeyd edim ki, təxminən 38 min xəstə sağalmışdır və hal-hazırda 316 ölüm halı qeyd olunmuşdur. Onu da qeyd edim ki, hal-hazırda bir nəfər ağır bir durumdadır və dünənki məlumata görə isə 402 yeni yoluxma sayı qeyd olunmuşdur. Qeyd edim ki, təbii ki, ticarət mərkəzləri və s. kimi bir yerlər də bağlı idi və onu qeyd edim ki, taksidə belə sürücü və sərnişin arasında xüsusi bir protektor qoyulmuşdur. Burada Azərbaycan vətəndaşların sayı da çoxdur. Onu qeyd etmək istəyirəm ki, təbii ki, Azərbaycan səfirliyi və konsulluğun rolu çox böyük və mühümdür. Və onu qeyd edim ki, onlar tərəfindən, məsələn, turistlər üçün vizasının uzadılması və s. kimi bir köməklik göstərilmişdir. Eyni zamanda charter uçuşu təyin olunmuşdur və burada 150 nəfərə yaxın Azərbaycana vətəndaşlar göndərilmişdir. Eyni zamanda bildiyimə görə 70 nəfərə yaxın konsulluq və səfirlik tərəfindən xüsusi oteldə yerləşdirilmişdir. Hal-hazırda bildiyim qədər qida və ərzaq kimi köməklər də səfirlik və konsulluq tərəfindən vətəndaşlara yardım olaraq göstərilir. Qeyd edim ki, Azərbaycanlıların arasında isə burada təxminən 3 və ya 4 yoluxan və sağalan bir xəstələr var idi. Onu da qeyd edim ki, hal-hazırda 442 nəfərə yaxın Azərbaycanlı Birləşmiş Ərəb Əmirliyində yeni bir charter reisi gözləyir. Təbii olaraq ailələrini görmək istəyərdilər. Təşəkkür edirik. Təbii ki, dövlətimiz ilk charter reisi planlaşdırdı və aparıldı. Amma təbii ki, hər kəs istəyərdi ki, bu çətin bir durumda yaxınları və ailəsinin yanında olsun. Təşəkkür edirik, davam edirik. Kamran müəllim, imtahanlardan danışdıq. Belə deyək, qəbul imtahanlarını gözləyirik. Eyni zamanda müəyyən siniflərdən liseylərə imtahan verən şagirdlər də imtahanları gözləyir. Əslində, imtahanların təşkili ilə bağlı siz də qeyd etdiniz. Bu qısa təcrübə var və metodik göstərişlər də var. Biz
karantin rejimi uzandıqca imtihanların reallaşmasını həyata keçirə bilərikmi bu imtihanları? Tutaq ki, deyək, imtihanda iştirak edəcək adamların əlində təbii ki, buraxılış vəsiqələri var. Onlara müəyyən şərait icazə yaradıla bilərmi ki, onlar təşkil olunan imtihanlar təşkil olunsun və iştirak eləsinə? Belə bir təcrübə varmı dünyada? Aha. Qeyd edeyim ki, bu illəri imtihanların keçirilmə qaydasında Dövlət İmtihan Mərkəzi çox ciddi bir neçə uğurlu dəyişikliyi etdi. Bu düzdür, Dövlət İmtihan Mərkəzinə əlavə maliyyə belə deyək ki, hesabına başa gəldi. Belə ki, imtihan binalarının sayı kifayət qədər artırıldı. Hər dəfə əgər imtihanlar yalnız mərkəzləşmiş ərazilərdə keçirilirdisə, bu illəri demək olar ki, keçirilən imtihanlarda şagirdlər öz məktəblərində imtihan vermək prosesinə cəlb olundular. Yəni Dövlət İmtihan Mərkəzi artıq imtihanları mərkəzləşmiş ərazilərdə yox, hər bir rayonun özündə keçirdi. Hətta bir çox Bakı şəhərində, eyni zamanda regionlarda şagirdlər hər hansı bir ərazini tərk etmədən, öz yaşayış yerlərini tərk etmədən oxuduqları təhsil müəssisələrində imtihan verdilər və mən düşünürəm ki, bu qaydalara əməl etməklə yenidən imtihanların təşkilini həyata keçirmək mümkündür. Çünki bu imtihanların uzanması kifayət qədər əlavə problemlər ortaya çıxardacaq. Yəni biz iyun ayının 10-undan həyata keçirilən imtihanlara baxıb da görürük ki, uşaqların imtihan prosesinə gəlməsi hər hansı bir uzun ərazi tərk etməsinə gətirib çıxartmır. Onu da qeyd edeyim ki, Dövlət İmtihan Mərkəzi imtihanlarda iştirak edənləri iki, belə deyək ki, formatda imtihan binalarında yerləşdirir. Birincisi, onların təhsil aldıqları məktəbə görə. İkincisi isə, onlar şəxsi kabinetdə yaşayış yerlərini qeyd ediblər. Məhz həmin yaşayış yerinə ən yaxın olan məktəbdə imtihanlar təşkil edilir. Sizin də qeyd etdiyiniz kimi, imtihanların keçirilməsinin formatındakı dəyişiklik odur ki, imtihan binasında iştirak edən şagirdlərin sayı 15-dən artıq deyil. Bu o deməkdir ki, hər bir məktəbin özündə imtihanı təşkil etsək, imtihanların axarını təmin etmək mümkündür. Və mən inanıram ki, Dövlət İmtihan Mərkəzi də həm özlərinin təcrübəsindən istifadə edərək, eyni zamanda dünya təcrübəsindən istifadə edərək imtihanların təşkilini həyata keçirəcək. Onu da qeyd edeyim ki, Dövlət İmtihan Mərkəzi yeni bir proqram həyata keçirir. Bu, onlayn imtihanlarla bağlıdır. Qeyd edeyim, bu imtihanlar təbii ki, ali təhsil müəssisələrinə qəbul olmaq üçün tətbiq edilməyəcək. Bu, yalnız və yalnız Rus bölməsinin belə deyək, abituriyentlər və şagirdləri var ki, onlar ana dilindən, Azərbaycan dilindən imtihan zamanı həmin Proktodim proqramı vasitəsilə məsafədən, hətta hər hansı bir yerə getmədən evdən həmin imtihanın iştirakçısı ola bilərlər. Hal-hazırda bizi o gözləyir ki, gələcəkdə təbii ki, onlayn imtihanların keçirilməsi mümkündür, amma bu illəri bunun həyata keçirilməsi ilə bağlı Dövlət İmtihan Mərkəzi tərəfindən hər hansı bir addım atılmayıb. Yalnız və yalnız, yenə də deyirəm, Rus bölməsinin abituriyentləri üçün artıq 3 dəfə ödənişsiz sınaq imtihanları keçirilib. Proktodim proqramı vasitəsilə şagirdlər orada belə deyək, hər hansı bir yerə getmirlər. Özlərinin mobil telefonlarında və yaxud da kompüterlərində, planşetlərində Dövlət İmtihan Mərkəzinin proqramını endirməklə evlərində tam təhlükəsiz şəkildə imtihanda iştirak edirlər. Qeyd edeyim ki, Proktodim proqramında tamamilə təhlükəsizlik təmin olunub. İmtihan prosesində hər hansı bir kənar müdaxilə mümkün deyil. Yəni, bəziləri düşünür ki, mən evdə onlayn imtihan verəcəyəmsə, kimsə mənə yaxından kömək edəcək. Xeyr, Proktodim proqramı elə bir proqramlaşdırılıb ki, ora hər hansı bir kənar səs, hər hansı bir kənar görüntü baş verərsə, onun həmin şəxsin imtihan nəticələri ləğv olunacaq. Eyni zamanda, məhz imtihan prosesi onlayn olduğuna görə, kamera vasitəsilə o seçilir və sonradan imtihan vermiş şəxsin imtihan prosesi tam mütəxəssislər tərəfindən araşdırılır və hər hansı bir kənar müdaxilə ola bilməz. Bu təcrübə dünyanın inkişaf etmiş ölkələrində var. Və Azərbaycanda da hesab edirəm ki, necə ki biz 90-cı illərin əvvəlində universitetlərdən imtihanı test üsuluna keçdik, böyük bir dəyişiklik yolda, hətta gələcəkdə, yəni bunu biz 2021-2022-2023-cü illərdə belə imtihan verənlərin hər hansı bir yerə getmədən evdən onlayn qaydada imtihan verməsini də görə biləcəyik. Təşəkkür edirik, Kamran müəllim. Ələmdar müəllim, virusun havada və yerdə qalması müddəti hər zaman müzakirə olunur. Maraqlı bir məqamı soruşmaq istəyirəm. Bu müddət nə qədərdir və bu müddətin ərzində virus axıra qədərmi tam aktiv şəkildədir və yoluxdurma ehtimalı yüksəkdir? Qeyd etmək istəyirəm ki, ümumiyyətlə viruslar zülal başlığın içərisində genomu yerləşir və o 100 illər boyu qala bilər. Əlverişli şəraitdə olanda o yenidən inkişaf edir. O baxımdan virusun hal-hazırki COVID-19 virusu söylənilir. Bu aerozol şəklində, yəni bir insan asqırdıqda, öskürdükdə onun ağzından çıxan o aerozol damcılar şəklində 3 saat müddətində havada qala bilir. Ancaq havanın temperaturuna nasıl olaraq? Bu dəyişkəndir. Məsələn, havanın temperaturu aşağı olduqda bunun müddəti uzana bilir. 30 dərəcədən temperatur yuxarı olduqsa bu vaxt qısalır.
Məsələ ondadır ki, deməli, otaq temperaturundaysa bu virus havada 9 günə qədər qala bilir. Bu baxımdan, eyni zamanda, deməli, səthlərdə, müxtəlif tip səthlərdə bir neçə gün ərzində virus qalır. Yəni, şüşə səthin üzərində 3-4 gün qala bilir, sonra ağaçdan olan səthlərdə 4-5 gün qala bilir, plastik səthlərdə 2 gün qala bilir, sonra rezin əlcəklərdə 8 saat qala bilir və misdən olan əşyaların üzərində 24 saat ərzində qala bilir. Ona görə də belə səthlərə toxunmuş insan, sağlam insan özünü yoluxdura bilər. Evdə bu cür səthləri, evdə iş yerində belə səthləri olarsa, mütləq onların deməli, dezinfeksiya olunması vacibdir. Sonra gün ərzində 1-2 dəfə dezinfeksiya eləmək lazımdır ki, orada əgər səthdə nəsə varsa, o deməli, sıradan çıxsın, virus məhv olsun. Bunun üçün də müxtəlif vasitələrdən istifadə edirik, bildiyimiz kimi. Məsələn, 78-95%-li etil spirti 30 saniyə ərzində virusu məhv edir. 75%-li izopropanol spirti var ki, o deməli, o da 30 saniyə ərzində deməli, virusu məhv edə bilir. Farmamid, məsələn, 2 dəqiqə ərzində virusu məhv edir. Bu vasitələrdən istifadə eləməklə, deməli, ev şəraitində o dezinfeksiya işlərini həyata keçirmək olar. Və vətəndaşlardan da xahişimiz odur ki, həmişə özlərinlə bu dezinfeksiya edici vasitələri gəzdirsinlər. Yəni, balaca apteklərdə də satılır o dezinfeksiya vasitələri. Və bunları özlərinlə gəzdirsələr, hara toxundularsa əllərini dezinfeksiya eləmələri, iş yerinə gəldikdə, evə gəldikdə isə sabunla qeyd olunduğu kimi yumaları məsləhət. Təşəkkür edirik, minnətdarıq, çox sağ olun. Kamran müəllim, minnətdarıq, çox sağ olun, gəldiniz və suallarımızı cavablandırdınız. ATV Qərargahdan bu həftəlik bu qədər. Unutmayın, sabahdan başlayaraq 20 iyula dək hər həftənin şənbə və bazar günləri paytaxta daxil olmaqla narıncı zona sayılan şəhər və rayonlarda ictimai nəqliyyatın hərəkəti dayanır. İcazə almadan evdən çıxmaq olmaz. Ölkə ərazisində tətbiq edilən xüsusi karantin rejiminə riayət olunmasına nəzarət etmək üçün Daxili İşlər Nazirliyinin əməkdaşlarına kömək məqsədi ilə təşkil edilən patrul xidmətinə Azərbaycan ordusunun bəzi bölmələri də cəlb olunub, xüsusi karantin rejimi tətbiq olunan ərazilərdə xidmət aparan hərbi qulluqçularımıza dəstək olaq. Təbii ki, bu günlər bitəcək, indi isə bizdən səbir tələb olunur. Gələn həftəyə qədər özünüzə yaxşı baxın.